Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 20 iyun saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən Şamaxı, İsmayıllı və Ağsu rayonları üzərində buludlu hava şəraiti üstünlüyü təşkil edir. Digər radar əhatəsində olan rayonlarda isə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində İsmayıllı və Qəbələ rayonları üzərində buludlu hava şəraitinin davam edəcəyi, digər radar ətrafı ərazilərdə isə dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.